Ermənistan parlamentinin sədri Alen Simonyan bir açıqlama verib, hansı ki bu Azərbaycan Ermənistanla bağlı görüşün keçirilməsi məsələsinə görə. Sülh danışıqlarının harada keçirilməsi ilə bağlı bütün variantlar barədə düşündüklərini açıqlayıb. Ötən gündə xatırlayırsınızsa Hikmət Hacıyevin belə bir açıqlaması var idi ki, Azərbaycan üçün Vaşinqton, Brüssel və ya digər formatlar deyil, yəni məsələ regionda qarşılıqlı olaraq həll olunmalıdır. İndi bugün də, dünən də Ermənistan Xarici İşlər Nazirliyinin açıqlamasına əsasən demarkasiya ilə bağlı görüş, əgər olsa, sərhəddə hansı ərazidə ola bilər? Bizim sərhəddimiz boyu zaten bu görüşləri keçirmə imkanlarımızın olduğu bir neçə bölgələrimiz var. Orada bunları həyata keçirmək olar. Yəni Ermənistan-Azərbaycan şərti sərhəddindən söhbət gedir. Çünki bugün sərhədlər... Ən uyğun variant hansı ola bilər? Sizin variantınızı öyrənmək istərdim. Yəni, mən maddi texniki imkanlarımız görüşün kesilməsi üçün mümbit zəminin məsələsini tam dəqiq bilmirəm. Yəni, orada hansı bizim bölgələrimizdə, sərhəd bölgələrimizdə bunu keçirmək üçün əlverişli maddi texniki imkanlar var. Ancaq hər halda hər hansı bir sərhəd bölgəsində bunu keçirmək mümkündür. Ermənistan-Azərbaycan arasında da bilirsiniz ki, heç sərhədlərin dəqiqləşdirilməsi prosesi də, yəni, paralel olaraq bu sülh sazişinin ən önəmli istiqamətlərindən birisi kimi də müzakirə masasındadır. Çünki Ermənistan işğalçı siyasəti ilə öz sərhədlərini sual altından, şübhə altına alıbdır və təbii ki, buradan böyük məsələlərdən birisi də Ermənistanın konstruktiv bir mövqe nümayiş elətdirməsidir. Oyunlardan qaçaraq, xəritə oyunlarından qaçaraq real bir mənzərəni görüb, yüz balansını görüb, ona görə bu sərhədlərin dəqiqləşdirilməsi məsələsi ilə bağlı bir mövqe ortaya qoymasıdır. Amma məkanın seçimi ilə bağlı bu çox texniki və xırda bir məsələdir. Bunu hər halda hər iki tərəf müzakirə edərək bir məkan üzərində anlaşa bilərlər.